Mənim əzizlərim, hazırlaşın, hazırlaşın, sevimli qonaqlarımızın gəlməyinə az qalıb. Babək rayonu haqqında məlumat, rayonun fauna və florası, numizmatika, mis alətlər, tarixi abidələr. Hazırsınız? Aha, qapı döyüldü. Yəqin ki, qonaqlarımız gəldi. Xoş gördük mənim sevimlilərim. Sizləri burada görmək mənim üçün çox xoşdur. Mən və eksponatlarım bütün hazırlıqlarımızı bitirib, sizlərin yolunu gözləyirik. Siz də gəldinizsə, söhbətimizə başlayaq. Yenə həyəcandan özümü təqdim etməyi unutdum. Mən Babək rayon Tarix Diyarşünaslıq Muzeyiyəm. Uzun-uzun illərdir ki, Babəkin tarixini, mədəniyyətini mühafizə edirəm. Bütün keçmişi hissə-hissə eksponatlarıma yığıb, sizlərə sərgiləyirəm. İstəyirəm ki, sizə binamla danışım. Sizin qonaq olduğunuz bu bina mənim üçüncü evimdir. İlk yarandığım vaxtlarda mən köhnə bir tikilidə fəaliyyət göstərmişəm. Sonra isə taxtadan bir evim olub və son olaraq bu binaya köçmüşəm. Mənim adım Böyük Qəhrəman Babəkdən alınıb. İstəyirəm ki, guşə-guşə, vitrin-vitrin söhbətimizə davam edək. Siz məni tanıyın, mən sizə. Mən sizə Babəkdən deyim, sizsə qürurla vitrinlərimi izləyin. Başlayaq, əzizlərim, başlayaq. Mən 1981-ci il 18 dekabrda Ulu Öndərin təşəbbüsü ilə fəaliyyətə başlamışam. Həmin vaxtlar mənim cəmi 200 eksponatım var idi. Lakin bugün eksponatlarımın sayı 3000-ə yaxınlaşıb. Yeri gəlmişkən qeyd edim ki, ekspozisiyam hər gün daha da böyüyür. Çünki sizin kimi dəyərli qonaqlar, vətəndaşlar keçmişdən qalan maddi mədəniyyət nümunələrini mənə və mənim kimi bütün muzeylərə hədiyə edirlər. Axı siz bilirsiniz ki, mənim fondum zənginləşməsə maraq itər. Mənim fonduma 110 yeni eksponat verildi. İndi isə ilk guşəmlə tanış olaq. Bu guşəm Babək rayonu adlanır. Rayon 1978-ci ildə təşkil olunub. Babək rayonunun ərazisi tarixi abidələrlə zəngindir. Xüsusilə rayonun təbii coğrafi mövqeyi burada əkinçi, maldar tayfalarının məskunlaşmasına şərait yaradıb. Siz bu hissədə rayonun xəritəsini və inzibati ərazi bölgüsünü görürsünüz. Rayonun ərazisi 828,42 kvadrat kilometr, əhalisi 75 min nəfərə çatır. Bu vitrinlərim isə daş dövrünə əhatə edir. Eramızdan əvvəl 4-cü minilliyə aid dəmdaşları və 3-cü minilliyə aid daş həvənglər mənim ekspozisiyama daha da maraq qatır. Qeyd edim ki, bu alətlərdə qədim dövrlərdə buğdanın üyüdülməsində və un halına salınmasında istifadə edilmişlər.
Babək rayonu ərazisində eneolit, tunç, dəmir dövrlərinə aid arxeoloji abidələr, maddi mədəniyyət qalıqları tapılıb və tədqiq edilib. Bax, elə biz də indi bu tarixi abidələrdən söhbət edəcəyik. İlk olaraq Babək rayonunun tarixi memarlıq abidələrinə əks etdirən xəritəni izləyirsiniz. Qeyd edim ki, bu rayonda 150-yə qədər dünya, ölkə və yerli əhəmiyyətli tarixi və mədəniyyət abidələri mövcuddur. Kültəpə abidəsi. Yəqin ki, bu adı eşitməyən, bu haqda məlumat olmayan yoxdur. Mən də istəyirəm ki, Kültəpə abidələri haqqında sizlərə daha da geniş məlumat verim. Axı, bu abidələr mənim doğmalarımdır. Birinci Kültəpə abidəsi rayonun mərkəzindən 14 km şimalda, Naxçıvan çayın sol sahilində yerləşir. Bura eramızdan əvvəl 4-cü minillik və 1-ci minilliyin əvvəlinə aid yaşayış yeridir. İlk dəfə 1904-cü ildə Kültəpədə kəşfiyyat xarakterli tədqiqat işləri aparılıb. Əldə olunan materialların bir qismi 1905-ci ildə Tiflis Qafqaz Muzeyinə verilib. Bu qazıntılar sonrakı illərdə də davam edib. Müxtəlif illərdə tapılan maddi mədəniyyəti sübut edən qalıqlar hazırda mənim və digər yoldaşlarımın ekspozisiyasında nümayiş olunub. Tapıntılar Kür-Araz mədəniyyəti üçün səciyyəvidir. Birinci Kültəpədən tapılmış polixrom boyalı qablar bədii tərtibatına görə nəinki Azərbaycanın, eləcə də qədim dünyanın ən nadir incəsənət nümunələri sayılır. İkinci Kültəpə abidəsi isə rayon mərkəzindən 16 km şimalda, Didivar və Yuxarı Uznoba kəndlərinin yaxınlığında yerləşir. Burada qalınlığı 14 metr olan 4 mədəni təbəqə öyrənilib. Alt təbəqədə müdafiə divarı, əmək alətləri, gil qablar aşkar edilib. İkinci təbəqədə isə dulusçuluq alətləri, emalatxanaları üzə çıxarılıb. İzlədiyiniz kimi, mənim ekspozisiyamda özünə məxsus bölmələr çoxdur. Biz səfərimiz vaxtı sizlərə həm dünəndən, həm də bugündən danışacaq. Elə növbəti güşəm də yenilikdən, müasirlikdən bəhs edir. Bildiyimiz kimi, son 25 il ərzində Naxçıvan inkişafın zirvəsini yaşayır. Bütün rayonlar, kəndlər abadlaşır. Bax elə, Babəkin də ərazilərində yeni-yeni tikillər mövcuddur. Qeyd edim ki, rayon ərazisində bir sıra binalar əsaslı təmirdən sonra yenidən istifadəyə verilib. Bax, o obyektlərin açılışı zamanı çəkilən fotoşəkillər mənim ekspozisiyamda nümayiş olunur. Mənim incəsənətim, mənim xalçam. Mən indi sizə xalçalarımızdan danışacağım. İzlədiyiniz bu xalça bizim keçmişimizə söykənən ən dəyərli maddi mədəniyyət irsimizdir. Xalçalarımız 3 yerə bölünür. Xovlu, xovsuz və süjetli. Mənim üçün bir fəxr, qürur olan güşənin qarşısında dayanmışıq. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev. Bu güşədə ümummilli liderin Naxçıvana əsasən də Babək rayonuna müxtəlif illərdə etdiyi tarixi səfərlər zamanı çəkilən fotoşəkillər yer alıb. Ulu Öndərin həyat və fəaliyyətinə əsr olunmuş bir sıra kitab və jurnallar da mənim ekspozisiyamda sərgilənir. Bu güşəmdə isə Heydər Əliyev kursunun davamçısı olan ölkə prezidenti İlham Əliyevə və Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbova məxsus fotoşəkillər nümayiş olunur. Fotolar Babək rayonu ərazisində bir sıra obyektlərin açılışı zamanı çəkilib.
Mənim rayonum 28 inzibati ərazi bölgüsünə ayrılıb. Bax, bu ərazi bölgüləri haqqında izlədiyiniz vitrinimdə geniş məlumat verilir. Qeyd edim ki, Babəş rayonu şimal-qərbdən Ermənistanla, cənubda İranla həmsərhəddə. Rayonun mərkəzi Babək qəsəbəsidir. Rayonda duzdaq fizioterapiya müalicə mərkəzi, buzqov və gərməçataq turizm zonaları mövcuddur. Maddi mədəniyyət nümunələrimiz də ekspozisiyamızda yer alır. 18-19-cu əsrlərə aid mis qablar, mis həvəng, samavar, tava və digər eksponatlarımı izləyirsiniz. Rayonun adını daşıyan Babəkin portretinin önündəyik. Bildiyiniz kimi, Babək Azərbaycanın xalq qəhrəmanıdır. Cəsur sərkərdə 20 ildən artıq Azərbaycanda ərəblərlə mübarizə aparmış, Xürrəmilər hərəkatının başçısı olmuşdu. Bu portretin altındakı vitrində rayonun Babək adlandırılması haqqında sənədlər yer alır. Rayona Babək adının verilməsi isə Ulu Öndərimizin qətiyyəti nəticəsindədir. Mənim dəyərli qonaqlarım, biz sizlərlə Babəkə aid, rayona aid hər detaldan söhbət açırıq. Bəzən qədim tarixə söykənirik, bəzən əl işinə, göz nuruna. Bacardığımız qədər sizləri rayonumuzla tanış edirik. Hazırda isə xalqımızın qədim dövrlərdə istifadə etdiyi saxsı qabları, su borusunu, mis əşyaları izləyirsiniz. Keçəltəpə, Qaraquş, Buzqov, bəli-bəli, təxmin etdiyiniz kimi mən sizə rayonun ən yüksək zirvələrini söylədim. Düz düşünürsünüz, fauna və flora bölməsindəyik. Əgər söhbət Babəşdən gedirsə, təbii bulaqlardan danışıb, sirabı xüsusi nida ilə söyləməliyik. Mən də sizə bitki örtüyündən, dağ yamacından söhbət açıram. Vitrinimdə rayonun faunasını təşkil edən foto şəkillər sərgilənib. Əkinçilik bölməmlə hər birinizin nəzərlərini çəkmək istəyirəm. Oraq, kötan, tərəzi bizə rayonda əkinçiliyin nə qədər inkişaf etdiyini söylüyor. Bu isə car-cardır. Car-car buğdanı sapından ayırmaq üçün istifadə olunub. Şəhidlər, adını tarixə qanla yazdıran, vətən yolunda canını sipər edən, mərd, cəsur vətən oğulları. Bu güşənin adını çəkəndə belə qəlbimdə böyük iftixar baş qaldırır. Mən fəxirlə, qürurla sizlərə şəhidlərimizdən danışacağım. Rayonun vətənsevər igidlərindən, Babəş rayonundan 44 nəfər şəhid var. Bu şəhidlərin bəziləri böyük vətən müharibəsində, bəziləri sədərək döyüşlərində, bəziləri isə aprel döyüşlərində vuruşub. Qeyd edim ki, Böyük Vətən müharibəsində rayondan 1255 nəfər iştirak edib. Onlardan 206 nəfəri geri qayıdıb. İstəyirəm ki, şəhidlərimizin bir neçəsi haqqında sizlərə qısa məlumat verim. Vəli Mahmudov, şəhidin hərbi geyim forması, şəxsi albomu, Xatirə lövhəsinin fotoşəkilləri vitrinimdə nümayiş olunur. Şəhid 1958-ci ildə Təzəkən kəndində anadan olub. 1992-ci il mayın 24-də şəhidlik zirvəsini ucalıb. Vəli Mahmudov Füzuli döyüşlərində qəhrəmancasına vuruşub.
Babeş rayonunun yetirmələri. Gülşəmin adından da bilindiyi kimi sizlərə rayonun yetirmələrindən danışacağım. Bu ziyalılar səhiyyə, marif sahəsində fərqləniblər. Gülşədə yazıb yaradan ədib və yazıçıların kitablarını da görmək olar. Bu ziyalıların hər biri Azərbaycanın mədəniyyətinə, incəsənətinə, ədəbiyyatına öz layiqli tövbələrini veriblər. Müasirlikdən, yenilikdən danışmağa davam edirik. İzlədiyiniz vitrində Babək rayonu ərazisində inşa edilmiş yeni obyektləri görürsünüz. Obyektlərin açılışı ilə bağlı fotoşəkillər rayonun nə qədər yüksək inkişaf etdiyinin sübutudur. İnkişafdan, müasirlikdən danışırıqsa, rayonun bugünkü iqtisadi göstəricilərini söyləmək də elə yerinə düşər. Babək rayonunda sənayenin inkişafı hər keçən gün daha da artır. Rayon ərazisi yeraltı və yerüstü sərvətlərlə zəngindir. Sirab kəndi yaxınlığında müalicəvi xarakter daşıyan sirab suyu, Gəmqaya kompleksində istehsal olunan qırmızı kərpic və digər məmulatlar ərazinin zənginliyini sizlərə bir daha sübut edir. Mən bir neçə vitrin əvvəl sizlərə xalçalarımızdan biraz məlumat verdim. Qeyd edim ki, Babək rayonu ərazisində məskunlaşan qədim tayfaların əsas məşğuliyyətlərindən biri toxuculuq olub. Xüsusən də bədii xalça rayonda ayrıca yer alıb. Elə mənim ekspozisiyamda da xalçaçılıq məmulatları, cəhrə, həvə, teşə, yun darağı nümayiş olunur. Bu xalça isə 1950-ci ildə Babək rayon Çeşməbasar kəndində toxunub. Numizmatika bölməmlə sizləri tanış etmək istəyirəm. Bildiyiniz kimi Naxçıvanda qədim zamanlarda zərbxanalar olub. Bir sıra hökmdarlar öz adlarına kağız və dəmir pullar kəstiriblər. Bu pulların bir neçəsi ilə sizlər vitrinin vasitəsilə tanış olursunuz. Heç istəməsəm də sizlərlə sağollaşmalıyam. Bir görüşün sonuna çatdıq. Mən danışdım, siz dinləriz. Ümid edirəm ki, növbəti dəfə görüşümə gələcəksiniz. İndilik isə sağ olun.